Hər vaxtınız xeyir olsun, hörmətli ziyafət iştirakçıları, xoş gördük sizləri gözəl dostlar, mehriban qonaqlar. Bahar fəslinin barrı bəhərri may ayı sizi ürəkdən salamlayır, ürəkdən qarşılayır Bakı Şadlıq Sarayı. Neçə-neçə insanlara sevinç, səadət bəxş edən bu güllü çiçəkli Bakı Şadlıq Sarayında xoş gördüsüləri. Bugün çox hörmətli Zamin müəllimin ocağına yığışmışıq, belə ki onun gözəl balası, ciyər parası, evinin gül çiçəyi, bərbəzəyi Əzəmi bəyin mübarək, müqəddəs toy məclisidir. Amma mən ənənəvi olaraq bir xatırlatma vermək istərdim. 44 günlük vətən müharibəsində, 2-ci Qarabağ müharibəsində Ali Başkomandan İlham Əliyev başda olmaqla Azərbaycan Silahlı Qüvvələri, Qəhrəman Azərbaycan Əskəri, Azərbaycan Ərənləri və Azərbaycan xalqının monolit birliyi sahəsində son 200 ilin ən böyük zəfərini, ən böyük qələbəsini qazanaraq şanlı tariximizə öz qızıl imzalarını atmışlar. Bununla da bizim şərəfimiz, ləyaqətimiz, namusumuz, qeyrətimiz bu ləkədən təmizlənmişdir. Bununla da biz dünyanın bütün ölkələrində üzü ağ, alnı açıq, fəxirlə, qürurla gəzirik. Çünki qalib ölkənin vətəndaşlarıyıq. Ancaq itkilərimiz az olmamışdır. 3000-ə yaxın biz vətən şəhidi vermişik. Məhz o şəhidlərin qanı bahasına, canı bahasına torpaqlarımız işğaldan azad edilmişdir. Bax ona görə bizim həm qazilərimizə, həm şəhidlərimizə ən azı biz minnətdarlıq, bir təşəkkür borcumuz vardır. Dəyərli qonaqlarımızdan bizə xahişim var. Şəhidlərimizin əziz xatirəsini yad eləmək üçün hamıya qalxsın, dövlət himni səsləndirilsin.